bizim həbsdə olan üzvlərimiz bəyanat hazırlayıblar. Bu bəyanatı səsləndirmək istəyərdim ilk növbədə. 2013-cü il 7 mart tarixindən Nida Vətəndaş Hərəkatına qarşı başlanmış repressiyalar nəticəsində hələ də məşhur Nida işi üzrə 8 nəfər olaraq həbsdəyik. 7 aylıq iqtidai istintaq zamanı bir neçə saatlıq dindirilməmiz və yumoristik məhkəmə adlanan tamaşamız sübut etdi ki, biz siyasi sifarişlə qanuni haqlarımızı həyata keçirdiyimizə görə həbsdə saxlanılırıq. Yarım illik məhkəmə prosesi zamanı vəsatətlərimizin əsassız olaraq rədd edilməsi, sübut sayıla bilməyən ifadələrin, əşyaların sübut hesab edilməsi göstərir ki, bizə qarşı ağır ittiham hökmü hazırlanır. Bugün dövlət ittihamçısının 6 il 6 ay, 8 il 6 ay arası azadlıqdan məhrum etmə tələbi də bunun təsdiqidir. Bu siyasi ayrı seçkiliyə və repressiyaya etiraz olaraq biz azad edilməyimiz tələbi ilə bugündən acılıq aksiyasına başlayırıq. Məsələyə daha realist yanaşsaq hesab edirik ki, bir ildən çoxdur davam edən prosesin sifarişli şov olduğunu hakimiyyət etiraf etməz və nəticədə bizə bəraət hüququ verməz. Ona görə də hakimiyyətdə siyasi iradə nümayiş etdirərək hər hansı vasitə ilə bizi həbsdən buraxmağa təklif edirik. Məqsədimiz Nidanın əzəli vasitəsi olan dinc yollarla azadlığa nail olmaqdır. Bütün mümkün zərərləri nəzərə almışıq, iradəli və möhkəmik, inanırıq ki, azadlığımıza qovuşacaq.